Cənab sədr, hörmətli başnazir, çox hörmətli dövlət nümayəndələri və həmkarlarım. Mən də Nazirlər Kabinetinin 2018-ci ildə fəaliyyəti haqqında hesabatı yüksək qiymətləndirir və hesabata səs verəcəyimə və eləcə də hökumət nümayəndələrinə dövlətçiliyimizin qorunması və inkişaf etdirilməsi yolunda apardıqları əməli işlərdə 2019 və sonrakı illərdə uğurlar arzu edirəm. İcazənizlə konkret təkliflərimə keçmək istəyirəm. Hamıya məlum olan belə bir deyim var, deyir, vətən sərhəddən başlayır. Mən də seçilmiş olduğum Astara rayonunun, xüsusən Astara şəhəri, seçicilərim adından bəzi istəkləri dilə gətirmək istəyirəm. Bildiyiniz kimi son illərdə, xüsusən keçən 2018-ci il, hesabat ilində Ələt-Astara magistral yolunun açılması, şəhərin içməli su ilə təminatı və eləcə də bir çox sosial əhəmiyyətli infrastruktur layihələrinin olunması həm insanlar tərəfindən, həm də seçicilərim tərəfindən çox yüksək qiymətləndirir və öz təşəkkürlərimi fürsətdən istifadə edib onlar adından dövlət nümayəndələrinə çatdırmaq istəyirəm. Amma Astara şəhərində kanalizasiya sistemləri ilə əlaqəli, bir problemin həlli ilə əlaqəli baş nazirə və dövlət nümayəndələrinə və aidiyyatı qurumlarına xahişimi çatdırmalarını bildiriblər və düşünürəm ki, xüsusən qonşu İran Respublikasından ölkəmizə girdiyimiz zaman Astara şəhər olaraq ilk qarşıya gələn, qarşıya çıxan və gələcək inkişafla, turizm inkişafı ilə əlaqədar böyük potensialı olan bir şəhərimizdir. Bu şəhərin 15 min əhalisinin və dənizə yaxınlığının nəzərə alaraq kanalizasiya sistemlərinin layihəsinin daha əvvəl qərar qəbul olunmuş bu layihənin həyata keçirilməsi ilə əlaqədar müvafiq tapşırıqların verilməsini xahiş edirəm. Digər İkinci bir təklifim dövlətin səhiyyə siyasətinin inkişafı ilə əlaqəli bəzi düşüncələrimdir ki, Azərbaycanda icbari tibbi sığorta sisteminin tətbiqinə dəstək Twinning layihəsinin təqdimat mərasimində yaxın günlərdə mətbuatda hamıya məlum olan, çıxışı zamanı xüsusən Avropa İttifaqının Twinning üzrə rezident müşaviri Gedimas Çerniyaskasın sözləri ilə desək, 2020-ci ildən bütün Azərbaycan ərazisində İcbari tibbi sığorta sistemi tətbiq ediləcək. İcbari tibbi sığorta sisteminin tətbiqi ilə əhalinin tibbi ehtiyacları daha çox qarşılanacaq, qanunsuz ödənişlər aradan qaldırılacaq, tibb işçiləri qanuni şəkildə əldə edilmiş gəlirlə təmin ediləcəkdir. Və eləcə də bahalı tibbi texnologiyaları icbari tibbi sığorta tərəfindən qarşılanmalı və onların düşüncəsinə görə tibbi ehtiyacı olan əhali üçün əlçatan olmalıdır. Səhiyyədə eləcə də dövlət maliyyəsinin payının artırılması bildirilir. Başqa bir bu toplantının sitatında məhsuldarlıq artarsa, çünki bununla əlaqədar məhsuldarlıq dediyimiz xəstəxanada orta yatma müddəti, həkimə müraciət, doluluq dərəcələridir ki, Azərbaycanda lazımi tibbi xidmət göstərmək üçün bütün imkanlar var və bugünə qədər hamıya məlum olan son 10 il içində 700-dən çox ən yüksək texnologiyalarla təmin edilmiş bölgələrdə və şəhərimizdə olan xəstəxanalar məhsuldarlığın gələcəkdə artırılması üçün böyük imkanlar qarşımıza qoyur. Bəli, deyilən məsələ məhsuldarlıq Avropa İttifaqı üzv dövlətləri səviyyəsinə çatmalı və ona yaxın olmalıdır. Eləcə də köməkçi xidmətlər, qeydiyyat, qidalanma, bağlı keyfiyyətin artırılması vacibdir. Bütün bunlarla birlikdə əhalinin yüksək etimad səviyyəsinə nail olmaq, tibbi xidmətin əlçatanlıq və onun keyfiyyətinin davamlı artırılmasının təmin edilməsi ilə mümkündür. Fürsətdən istifadə edib, bu düşüncələr işığında diqqətinizi iki anlayışa çəkmək istəyirəm. Tibbi sığorta və sığorta tibbi anlayışları. Eyni sözlərdən ibarət, amma fərqli mənada anlayışlar olduğunu hamıya məlumdur. Tibbi sığorta İşin, dövlətin səhiyyə siyasətinin, maliyyə resurslarının təşkili,
doğru istifadəsi, yönləndirməsi, gələcək planlanması ilə məşğul ikən, sığorta tibbi isə yüksək tibbi keyfiyyətli tibbi xidmətin göstərilməsi və onun inkişaf və davamlılığının saxlanması ilə məşğuldur. Sığortanın əsas subyektləri olan xəstəxana və həkimlər ilə bağlı təkliflərimə keçmək istəyirəm. Xəstəxanaların keyfiyyət standartları üzrə mütləq akreditasiyadan keçirilməsinin, eləcə də xəstəxanalarda tibbi xidmətlərin göstərilməsi üzrə standartların hazırlanmasının, xəstəxanalarda ixtisaslaşmış tibbi yardım və müalicə standartlarının, yəni klinik protokolların hazırlanması və insanların, yəni tibb personalların bunlara tətbiq eləmə gücünə sahib olmaq üçün ciddi işlərin görülməsi, həkimlərin və orta tibb personalının akreditasiya qaydalarının hazırlanması, ailə həkim haqqında qanunun funksionallığı, peşəkar tibb cəmiyyətlərinin xüsusən səlahiyyətləri ilə bağlı əhalinin sağlamlığının qorunması haqqında qanuna əlavələr edilməsi ki, bu əlavələr həkimlərin akreditasiyası, yəni bu ixtisas üzrə sertifikasiya akreditasiyanın sadəcə bir hissəsidir və sertifikasiyada biz sadəcə teoretik bacarıqları gözdən keçirirkən akreditasiya eləcə də bizim vərdişlərimizlə əlaqədar tibb personalının səviyyəsi haqqında məlumat verir. Həkimlərə ixtisas dərəcəsinin verilməsində, eləcə də bu ictimai cəmiyyətlərin müalicə protokollarının hazırlanmasında, tibb yardımı keyfiyyətinə nəzarətin həyata keçirilməsində, eləcə də icbari tibbi sığorta sistemində xidmətlər zərfinə daxil olan tibb xidmətlərinin tərifinin müəyyənləşdirilməsində iştirak etməsi və bu subyektlərin gələcəkdə üzərinə düşən məsuliyyəti daha da artıracağı düşüncəsindəyəm. Düşünürəm ki, İcbari Tibbi Sığorta Agentliyi ilə Səhiyyə Nazirliyi və həm də sığortanın əsas subyektləri olan xəstəxanalar və həkimləri təmsil edən təşkilatlarla birgə əməkdaşlığı ölkəmizdə icbari tibbi sığortanın səmərəli və effektiv həyata keçirilməsinə təkan verəcəkdir. Ayrıca, qida təhlükəsizliyi ilə əlaqəli qısa müddətdə görülən işlər bizə gələcəkdə daha sağlam nəsillərin formalaşmasında xüsusi rol oynadacaqdır. Hökumət üzvlərindən xahişim, mümkünsə bu təkliflərimi nəzərə almanız və uyğun görülərsə əlbəttə ki, gələcəkdə çox vaxt itirmədən icbari tibbi sığortanın daha effektiv bir şəkildə tətbiqi üçün bu məsələlərin praktiki həllinin həyata keçirilməsinin vacibliyini bir daha fürsətdən istifadə edib diqqətinizə ərz edirəm. Çox sağ olun, minnətdaram.